Son illər Azərbaycan da dinamik iqtisadi inkişafın sürətləndirilməsinə, cəmiyyət həyatının bütün sahələrində mütərəqqi islahatların aparılmasına etibarlı təminat yaradan ölkə başçısı İlham Əliyev elmin və təhsilin problemlərini də diqqət mərkəzində saxlayıb, ulu öndər Heydər Əliyevin bu sahədə müəyyənləşdirdiyi islahatların davamlılığını təmin edib. Sumqayıt şəhər məktəblərinə də böyük diqqət və qayğı göstərilir. 21 nömrəli tam orta məktəbdə dövlətin təhsile göstərdiyi diqqət və qayğıdan bəhrələnilib. Sumqayıt şəhəri icra hakimiyyətinin başçısı Zakir Fərəcov məktəbdə yaradılmış olan şəraitlə tanış olub. Təhsil müəssisəsinin direktoru Vladimir İbrahimov məlumat verib ki, məktəb 1971-ci ildə tikilib. Ötən tədris ilində məktəb qəbul imtahanında 87% nəticə göstərib. 9 nəfər 600-dan yuxarı bal toplayıb. Şəhər rəhbəri şagirdlərin dərsə davamiyyəti ilə maraqlanıb, şagirdlərə tövsiyələrini verib. Vurğulanıb ki, ümumi təhsildə keyfiyyət irəlləyişləri nəinki buraxılış və qəbul imtahanlarının nəticələrində, eyni zamanda digər təhsil pillələri üzrə təhsil göstəricilərində də müşahidə edilib. Bəzi göstəricilər isə son illərin ən yüksək göstəricisi olub. Qeyd olunub ki, Sumqayıt məktəblərindən qəbul imtahanlarında iştirak edən abituriyentlərdən 77.1% uğurlu nəticə göstərərək tələbə adını qazana bilib. Bu ölkə üzrə ən yaxşı qəbul faizi olub. Şəhər rəhbəri bu göstəricilərin daha da yüksəldilməsi üçün müəllim və şagird kollektivinə tövsiyələrini çatdırıb. Şagirdlər çıxış edərək yaradılan şəraitə görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Qeyd olunub ki, son 3 ildə görülən işlər şəhərin inkişafına böyük töhfələr verib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov təsərrüfat müəssisəsində kollektivlə görüşü zamanı şəhərdə aparılan geniş miqyaslı abatlıq quruculuq işlərindən, Sumqayıt təhsilinin inkişafından, son illərdə təhsil sahəsində əldə olunan nailiyyətlərdən geniş söhbət açıb. Son illər aparılan sosial iqtisadi siyasət nəticəsində ölkədə yüksək inkişafa nail olunub, əhalinin maddi rifahı xeyli yaxşılaşıb, yoxsulluğun səviyyəsi minimuma enib və Azərbaycan Respublikası orta gəlirli ölkələr sırasında yer tutur. Gerçəkləşdirilən islahatlar və geniş miqyaslı infrastruktur layihələri sosial iqtisadi həyatın yenidən qurulması və tamlı inşafı üçün şərait yaradıb. Müəllimlər Sumqayıt şəhərində görlənlişlərə görə ölçəbaşçısına minnətdarlıqlarını çatdırıblar. Bildirilib ki, bu gün 70 yaşını qeyd etməyə hazırlaşan Sumqayıt da dövrün ən möhtəşəm layihələri həyata keçirilir. Gəncələr şəhəri təkzə respublikanın deyil, Avropanın sayılıb seçilən şəhərlərindən birinə çevrilib. Əldə edilən uğurların çökündə dövlət tərəfindən düzgün müəyyənləşdirilən davamlı sosial iqtisadi siyasət durur. Sonda xatirə şəkli çəkdirilib. Elvin Qudratov, Şəmsstan Fikrətli, Elbrus İsmayilov, Dünya TV